Akşamınız xeyir olsun. Mənim əziz, dəyərli izləyicilərim, xoş gördük hər birinizi. Bu gözəl Xəzər televiziyamızda, Xəzər axşamında hər birinizi xoş gördük. Bəli, bax, indi deyəcəksiniz ki, Könül xanım həmişəkindən fərqli olaraq bugün çox sevinclisiniz, çox belə şənsiz, bəli. Bax, belə əhval-ruhiyyəmin də elə səbəbi var. Çünki, belə deyim də, mənə çox əziz, ruhuma yaxın, əziz olan qonaqlar dəvət etmişəm. Əslində, qonaq deməzdim, çox mənə əziz insanlardır və əziz, dəyərli dostlarımı salamlayayım, sənətkar dostlarımız. Xoş gəlmişsiniz, hər biriniz ayrı-ayrılıqda. Elşad, şəkili, bir səsin gəlsin. Eşq olsun, Cabbar Musayev, hər birinizi ayrı-ayrıqda salamlayıram. Siz də xoş gəlmişsiniz. Maşallah, sizin də keyfiniz əyaladır. Görürəm ki, hamının üzü gülür və axıra qədər də belə olacaq. Deməli, hə, vaxt itirmədən, dedim, axı, çox əziz qonaqlarım var. İlk öncə istəyirəm, dəvət edəm. Mənə yenə də deyirəm, söylüyürəm, çox əziz olan sənəti də çox gözəl, böyük, səsi də, ürəyi də böyük, çox istedadlımız. Belə nə deyim, bax, səhniyə gəlişində hiss olunur ki, kim gəlir? Bizim doğmamız Elnur Məmmədov gəlir. Ay, maşallah. Ay, xoş gəlmirsən. Gör, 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 gör səni. Necə gəl, səni maşallah. Heç kimi öpürəm, ha. Sən öl başına, sən xoş gəlmirsən. Sən mənim əzizim, sən mənim əzizim. Amma çox üzr istəyirəm. Üzrlü say, Əli Boş gəldim, nəyə görə? Qaça qaç qova qovdan gəlmişəm. Sənin özün elə. Ona görə çox üzrlü say. Amma millət sənin üzrə həsrət qalır. Yox, nəyə görə? Çünki bu verilişi hamımız sevə-sevə gözləyirik. Bütün sənət insanları bilir ki, get-gedə elə bil, çox verilişlərə getmirik. Amma özlədiyimiz verilişlər var. Yox, yox, küskünlük yoxdur, estağfurullah. Sadəcə özlədiyimiz verilişlər var. Özlədiyimiz verilişlərdən biri də bizə yaxın olan, əzizimiz olan, aurası gözəl olan, canımız, ciyərimiz Könül xanımın verilişidir. Və Könül, çox üzr istəyirəm, mənim əzizim. Fürsətdən istifadə edib, dəyərli musiqiçiləri salamlayıram. Elşad mənim əzizim, Cabbar, maşallah, maşallah. Mən hər birinizi salamlayıram. Və bəyəq elə gələndə dedim ki, sensasiya eləmsən. Əgər bu cür musiqiçilər yığılıbsa, bu o deməkdir ki, bu verirsən o tərəfə. Bax, Elbrus Moskvadan gəlir. Maşallah olsun. Vüqar Sumqayıtdan gəlir. Elçin Sumqayıtdan gəlir. Mehdi, haradan gəlmirsən, xaric eləyirəm. Ağcabədidən, alqışlayın, xaric eləyirəm. Sonra, Cabbar mənim... Elşad Ardan gəlib, Elşad. Şəkidən. Şəkidən. Səsli köylü qardaşım, haradan gəlmirsən? Durdun, bilmirdim. Denən, bərtdən denən. Haradan gəlmirsən? Ağcabədidən. Maşallah olsun, maşallah olsun. Loman Cəllabatdan. Günlərə belə buralardaydı, Bakıda. Allah qorusun hər birinizi və hər kəs həqiqətən də sevə-sevə izlədiyi bir verilişdir. Çünki ev yəsi necədirsə, hər kəs də onu olduğu kimi qəbul edib və sevir. Bəli, onun qonaqlardır. Yaxşı ev yəsini sevirlər, ha? Könül, həqiqətən. Uzun ömürlü olsun, xayiş eləm, ara vermə. İnşallah. Və Xəzər televiziyasında bu verilişin yayımlanması... Sevə-sevə hamımız baxırıq, həqiqətən. Əlbəttə, təşəkkür eləyək yenə də dönə-dönə Xəzər televiziyamıza. Belə, həmən istəyirəm səni eşidək. Neçə vaxt, ey gör, həsrət qoymuşam. Bugün yeni mahnıları da oxuyacam, yeni mahnı da oxuyacam. Amma birinci mahnını istəyərdim, oxuyum və oxumamırsan öncə deyərdim ki, bu mahnını mənim dostumuzun repertuarında eşitmişəm. Amma bu mahnını mənə sevdirən, bu mahnını mənə başa salan deyərdim ki, Könül xanımın ifasından sonra dedim ki, bu mahnı necə, tam başqa bir mahnıymış. Və icazənin oxuyacam bu mahnını. Buyur, buyur, sonra danışarıq, söhbətimiz davam edirəm. Mütləq şəkildə danışacam. Buyur. Necə
gece vakti görüşmürüm, ayrı düşüp yollarımız. Belki biz başa düşmürüm, görüşür hayallarımız. Ne ki diyebilmesek, ruhumuz danışar bizim. Birbirini görebilsek, yuhumuz karışar bizim. Bir arzu bu gece yum gözlerini, hayalına gelin gidin. Ter kıran hiç olmazsa bir yüzünü körüm gidin. Alacağım bu canda sen, onu sana verin gidin. Sen rahat huzur musun, ben de rahat ölüm gidin. Bu gece yum gözlerini, hayalına gelin gidin. Der kıram hiç olmazsa bir üzülür durum gidin. Alacağım bu canda sen, onu sana verin gidin. Sen rahat özürlüsün, ben de rahat ölüm gidin. Bir arzu tut. Teşekkür ederim. Var olun Mehmetlerim. Sağ olun, çok sağ olun. Bu mahnının müellifi Hayyam kardeşimize ben teşekkürümü bildirem. Nami kardeşimize de çok sağ olun bildirem ki. Hem icazeni ben Namik'ten aldım. Öyle bildim Namik yazdı mahnını. He, ben de icazeni Namik'ten aldım. Namik'ten aldım. Namik dedi Namik. Bu mahnını okusun dedi. Oku ama bu müellifi var dedim. Xahiş eləm. Mütləq şəkildə icazə almalıyam. Bəli, əlbəttə ki borcumuzdur. Zəng elədim Hayyamla danışdım. Ama deyim ki bu mahnını qonşu kanallarımızın birinde Könül xanımın ifasında qulaq assın. Böyle, ilk defa kulağım. Yuxudan belə ayılmışam, çok üzr istəyirəm. Səhər yeməyimi yiyirəm, könül oxuyanda belə elədim. Ah, bu nədir, bu nədir? Vallahi deyirəm. Mahnı elə belə adama çatdı. Həqiqətən, Namikin xətrinə dəyməsin. Ha? Namik, çok istəyirəm, sən de bilirsən. Sadəcə, bu mahnının janrını elə bil. Mənə sən dedin ki, bu janr başqa da. Amma mən tam lirik elədim. İnanırsan Elnur, Namik də o sözü mənə dedi. Dedi ki, sənə halal olsun ki, Könül, bu mahnı ilə məhz belə lirik yazılmışdı.
biz de ritmə saldıq. Deyirsən, onu necə hiss eləmişsən? Mən də Namiqin ifasını qulağa salanda hiss elədim ki, bu mahnında bir qəm var, bir nəsə bir duyğu var və orada da bir iki sözləri də adama toxunur. İsmailə təşəkkür edirəm, aranjman edən oğlana. Ona da dedim ki, el elə ki, o qəm itməsin. O duyğu itməsin. Birlikdə yenə də Xəyam, Namiq təşəkkür edirik. Bu mahnının əlçə gəlməsində sizin böyük rolunuz olub. Gəl, buyur, əyləş. Gəl, sən mənim əlimə elə düşmüşsən. Sən buradan bu verilikdən buraxmayacağım. Bizə baxın və həmən istəyirəm ki, hər ikimizə çox əziz olan, doğma olan səsi ilə, avazı ilə, ifası ilə, nə bilim, bu xanım ilk efirə çıxan gündən məni elə ofsunlayıb ki, Elnur, elə eyni fikirdəyik, bilirəm ki, elə ofsunlayıb ki, yəni, qulaq asanda saatlarla deyim, günlər özümə gələ bilmirdim ki, ilahi, belə ürək olar, belə ifa olarmı, belə oxumaq olarmı, belə, nə deyim, Allah qorusun belə sənətçilərimizi, sənətkarlarımızı elə vaxt itirmədən dəvət eləyək. Gözəl müğənnimiz, gözəlimiz, başdan ayağa gözəllikdir də bu xanım. Ülviyyə Tağıyeva, alqışlarınızla. Təşəkkür edirəm dəvətiniz üçün. Mənim sevgim o qədər böyükdür ki, mən onu dinlə inansan ifadə edə bilmirəm. Bəlkə sənin bu sənətinin böyüklüyüdür, sənətinin gözəlliyidir. Bilmirəm, özün sənətindən gözəlsən, sənətin özündən gözəldir. Var olun, çox belə, teşəkkür. Buyur görüş tamaşaçılarla, musiklərimizlə, belə güzəl sənətkarlarımızla eləşir. Salamlayıram. Bütün bizə baxan tamaşaçıları salamlayıram. Tamam. Xoş gördük. Hamını. Səni də xoş gördük. Çox sevincliyəm ki, bugün bu verilişdəyəm sizlərlə. Bilirsiniz də mən neçə ildir artıq. Biraz fasilə vermişdim, amma bugün çox... Elə bugündən etibarən biz qoymayacaq da sən belə fasilə. İnşallah. Ancaq mən arzu edirəm ki, elə həmişə fasilələrin bu səbəbdən olsun. Az sonra açıqlayacaq. Buyur, səhnə sənindir. Təşəkkür edirəm. Gözəl ifanə işidir. Başsın. Artadır mühendin, almayan saadetin.
Ne deyim, ne danışım bilmirəm. Sən niyə belə qəşəng oxuyursan? Niyə belə gözəl oxuyursan? Deməli, qoy yenə də təkrar eləyim. Ülviyəni hər kəs ilk Azərstar yarışmasından orada həm tanıdı. Yəni, heç vaxt xəyalımızdan getmir fikrimizdən. Sonra Türk Hopstar yarışmasında nə qədər hər kəsi rüqqətə gətirmişdin. Və mən həmişə yadıma düşür ilk bizim Azərstar yarışmasında Zülfiyə xanım Babayevanı salamlayıram. Orada bir gözəl, o qədər gözəl oxudu. Axırda Zülfiyə xanım qayıtdı ki, sənin, ay Zülfiyə xanım, sən ümumiyyətlə pis oxuya bilmədiyin bir mahnı var. Olsun sən həmişə mənə o qədər xoş gəlmişdi. Yəni, nə bilim, çox gözəldi, çox ürəyim böyükdü, çox... mən tamaşaçılara üzümü tutmaq istəyirəm ki, gəlin əl-ələ verək bu sənətə, əsil sənətə, əsil ifaçıya, əsil sənətkara qulaq asaq, qulaq asın, necə deyim, biraz ruhunuz təzələnsin, əsil ifaya qulaq asın. Bilin, bir kəşə istəyir, bir duet ifa eləyin. Gözümüz də son ifa elədiyimiz dueti istəyərdim oxuyaq. Ruhu şad olsun, Tahirə Əkbərdən qərarsız mən oldum. Idi, çox bəli, böyük bəstəkar idi. Ruhu şad olsun. Bəli. Buyurun. Oynayabilmedim
təşəkkürlər. Belə deyim də, Elnur heç vaxt demir. Buradan salamlamaq istəyirəm. Bizə çox əziz doğma olan Rafiq müəllim. Elnurun atası Rafiq müəllim. Sizi salamlayıram. Rafiq Məmmədov. Mən qoy deyim də, Rafiq müəllim Cafar tanıyır. O vaxtlar az konsert var idi da. Az konsertin yəni ən fəal solistlərindən idi. Və mən xatırlayıram, yəni uşaq olsam da və nədən çox bunu xatırlayıram mən? Mənim Allah dünyasını dəyişənlərə rəhmət eləsin, mənim atam artıq dünyasını dəyişib. Mənim valideynlərimlə, Elnurun valideynləri çox sıx dost olublar. Çox sıx dost olublar, yəni haradasa hətta bir yerdə işləyiblər, çalışıblar uzun müddət. O vaxtı uşaq idim, mənim evimizə görürdüm tez-tez Rafiq müəllimi, yəni Elnurun papası, atası çox gözəl müğənni idi və müğənni olub, xanəndə deyərdim, belə olub. Və o yüzdən yenə də Rafiq müəllim, sizi ürəkdən salamlayıram. Allah razı olsun. Yəni, bunu deməkdə məqsədim odur ki, hər kəs bilsin ki, Elnurda bax bu istedad haradan gəlir. Yəni, kök özünü göstərir. Allah razı olsun. Belə, nə deyim, Elnur? O qədər, yəni, maşallah. Ama istəyərdim bir sirri mən deyim. Hə, deyil. Könül xanım konservatoriyada oxuyurdu. Mən balaca uşaq idim. Balaca uşaq idim deyini ki... Elə balaca idim, 5-6-da oxuyurdu. Bəli, belə bir yaşlarım olardı. Mən Elzə xanım Seycihanla... Elzə xanım, deyəsiz görürdüm, hə. Bəli, gəlirdim konservatoriyaya. Və orada həmişə gəlirdim Könül xanımla biz mahnılar oxuyurduq. Elə həvəsli idi. İlahi, uşaqda belə həvəs, məhətəl qalırdım. Özü də ki... Uşaqlıqdan oxuyuram, axı könül qurbanı olur. Yəni, nə vaxt baxırdım, Elzanın yanında, Elzada bir dənə boş otaq tapan kimi başlayırdı. O çarıdı, bu oxuyurdu. Bütün hamı, kafedrə bunların bütün gün səsindən ləzzət alırdıq da. Allah vərəsin. Demək, onda könül xanımla biz oxuduq. Könül xanım onda xanəndəlikdə, yəni xanəndəlik, bəli, Arif müəllimdə xanəndə, yəni estradaya heç fikri də yox idim. Könül xanım dedi ki, Elnur, mən səndən duet oxuyacam, bu dəqiqədə o mənim yadımdadır. Ay Allah. Hətta Könül xanım artıq fəaliyyətə başlayanda, Könül xanım oxuyanda hər efirdə deyirdim ki, papa, bax, bu xanım deyib ki, bir deyirdə duet oxuyacaq. Təsadüfə baxın, gəlin. Can, ay Allah. Azam, mütləq çox gözəl dedin. Mütləq. Niyə də o qədər, niyə də olmasın? Orada Cafar müəllim elə gözəl xırdalayır. Onun ürəyinə quzu kəsim. Can, nəğmə yadıma düşdü. Gör, neçə nəğmənin bəstəsi qalır. Ay, maşallah, mən də oxumuşam onu. Gör, neçə nəğmənin bəstəsi qalır. Bu ocaq sümüksə, tüstəsi qalır. Bu ocağın
Ay, ay. Bu mahnını mən oxumuşam. Sevə çox gözəl oxumuşam özdə. Sən nəyi pis oxuyursan? Zafar müəllim, necə demək, nə yaxşı ki varsan, nə yaxşı ki varsız, bilmirəm. Nə gözəl aura var bu verilişdə. Çox. Həqiqətən. Mən Cabbar Musayevi özünü tək çox istəmirəm, ha. Cabbar Musayevin ailəsini çox istəyirəm. Cabbar Musayevin 3 övladı var. 3 övladı da bax özündə necə tərbiyə görürsə, övladlarında ondan da çox tərbiyə var. Həqiqətən və 2 övladının mənim bir mahnım var repertuarımda. O mahnımın müəllifləri 2 övladı. Cavid Fərhad. Bəli, bəli. Mən onları salamlayıram buradan. Çox istedadlı övladlar. Çox sağ ol Elnur, təşəkkür edirəm. Bəli, həmin mahnının musiqisin və sözlərini Cavid oğlum yazıb və Fərhad oğlum da aranjirovka eləyib. Elnur da çox gözəl oxuyub bu ifanı. Təşəkkür edirəm. Sağ ol, sağ ol. Maşallah, başdan ayağa bu ailə istedadlı. İnsanlıqları önəmlidir mənim üçün. Çox yüksəkdir və deyim ki, yoldaşı da Sevda xanımı salamlayıram ürəkdən, bizim əzizimiz, doğmamız gözəl şeirlər yazır da. Elə mən onu deyəcəkdim. Hə, buyur. Bu yaxınlarda demək Cavid qardaşımla danışsam, deyirəm Cavid, bəs Novruz bayramına mən istəyirəm möhtəşəm bir Azərbaycan mahnı eləyim yeni, deyirəm ki söz yazın mənə, söz yazın, filan söz, filan söz. Hazırdır. Günlərin bir günü Cavid mənə sözlər attı. Ay Allah, bu sözləri oxudum, dəli oldum. Çox gözəl. Deyir Elnur, amma bu sözləri anam yazıb. Dedim, ay maşallah. Dedi, istəyirsən papam yazsın musiqisin. Dedim, ürəyim gedir papam yazsın, amma istəmirəm. Dedi, niyə? Dedim, Cabbarım oxuduğum mahnıları, mən oxuyuram. İstəyirəm, oxuyub görəm ki, hamı oxudum onları. Cabbarın o qədər gözəl ürəyi var. Heç kimə yox deyə bilmir də. Qızın mahnısı. Qızın mahnısı mənə yazıldı. Məndən başqa hamı oxudu. Da sən tapa bilmədik. Bəli, ilk ifadçı qızın mahnısının, bəli, ifadçı o Elnur qardaşım oldu. Ürəyi və quzu kəsim. Ay, heç mən bilmirdim. Ay, Cabbar müəllim. Ay, ki bilmirdim. Biz demişik də, bugün nə söhbətdən doyacaq, nə ifadan. İstəyirdim ki, az sonra bizim də, mən işi qoyaram, Elnur oxusun, mən oxumayım. Ülviyə ilə duetimiz var. Duetimiz var. Bizi izləyin, izləməkdə davam edin. İstəyərdim, hamının tanıdığı, sevdiyi xalq mahnımız var. Onu yeni aranjmanda oxumuşam. Onu istəyərdim, bu verilişdə oxuyum. Nə güzəl, həmçə yeniliklərlə dolu. Bəli, bəli, bəli. Elnur Məmmədov. Təşəkkürlər. Görmüşəm, sevmişəm, istərəm səni. Edin nə çarəm Görmüşəm, sevmişəm İstərəm səni Edin nə Gelmez hiçbir zaman sağa gelmez.
sevmişim, isterim seni edeyim ne çarem. Görmüşüm, sevmişim, isterim seni edeyim ne çarem. Görmüşüm, sevmişim, isterim. Seninle ölmeyi isteyim.
çektim kader bu ürek seninle ölmeyi isteyim sen yeter diye nöbetim sen yeter diyene kadar necədi xoşunuza gəldi bilirəm ki, hər kəsin xoşuna gəldi. Hə, bayaqdan Elnur deyir, yox, bunu nə vaxt yazmışsınız? Vaxt tapıb. Biz çoxdan, neçə il olar, yazdıq. Hələ o ötən verilişimizdə də bir dəfə oxumuşduq. Yəni, yaddan çıxıb, indən belə tez-tez oxuyacaq. Yəni, mən hər kəs bilsin ki, mən ifasını çox sevirəm, canımsan. Yəni, bu sevgi bitən, tükənən sevgi deyil Ülviyə. Ona görə də həmən istəyirəm, yenə də İfan gəlsin, səsin gəlsin, davam elə. Hep karanlık, hep karanlık. Yeter artık, yeter. Bir avuç kar beyazı, bir adım yol bana. Bir nefes ver. Bir fısılda hep karanlık, hep karanlık. Yeter artık, yeter. Bir avuç kar beyazı, bir adım yol bana. Bir nefes ver, bir fısılda. Dağlar duvar olsa önümde yollar. Gördüm düğümlense dönmen yüzümü dağlasalar ipe götürseler bir kuş uçur yeter dağlar duvar olsa önümde yollar gördüm düğümlense dönmen yüzümü dağlasalar ipe götürseler bir kuş uçur yeter. Bir küçük pencere, bir ayrılık bana. Hep karanlık, hep karanlık. Yeter artık, yeter. Bir avuç kar beyazı, bir adım yol bana. Bir nefes ver, bir fısılda. Karanlık, hep karanlık. Yeter artık, yeter. Bir avuç kar beyazı, bir adım yol bana. Bir nefes ver, bir fısılda. Dağlar duvar olsa önümde yollar. Gördüm düğümlense dönmem yüzümü. İpe götürseler sen bir çağır yeter dağlar duvar olsa önümde yollar gördüm düğümlense dönmem yüzümü dağlasalar ipe götürseler bir kuş uçur yeter. Bir küçük pencere, bir ayrılık bana. Sağ ol, mənim ürəyim, gözəlim. Hə, buradan verilişdən gedəndə mən bu insandan doya bilmədim, bilirəm ki, evimizə aparacam səni. Orada oxu, mən qulaq asım, oxu, qulaq asım. Yenə davam eləyək. Elnur, bir dənə yenə sənin bir qəşəng. Könül, çox istəyərdim. Bu yaxınlar deyil, bir xalq mahnımızı, ümumiyyətcə, mən xalq mahnısı da oxusam belə, onu konservativ şəkildə təqdim eləməyi sevirəm.
Hamının Buleyli bildiği xalq mahnısıdır. Buleyli deyilmiş, Muleyliymiş. Mən onu araşdırdım, oxudum. Və Muleylinin də mənası incə leyli deməkdir. Və zəng elədim. Elşad! Elşad! Elşad, mənə kömək elə. Elşad, Allah sənə can sağlığı versin. İndi sərdim onu oxuyum, dinləyim. Açıp kızıl gülleri oklan yoldan iler kızın şirin dilleri oklan yoldan iler bu leyli kızın şirin dilleri bu leyli aleyli leyli leyli bu leyli alem senden gileyli hu leyli Ay kırgınım senildi.
elçini gönder gelen ev toyuna. Hay gide güzel hıl onun boynuna. Elçini gönder gelen ev. Hay gide güzel hıl onun boynuna. Elçini gönder gelen ev toyuna. Ay maşallah. Ay maşallah olsun. Çok çok teşekkür ederim. 100% mağa göz değecek. Bax bu paltara görə, bu geyimə görə. Ay Allah, canım Gülə xanım. Sizə mən dərin təşəkkürümü bildirirəm. Çakçex Moda evi və Kilova Ateliyesi. Çox gözəlsiniz, süpersiniz. Yəni bu gözəlliyi ancaq siz bəxş edə bilərsiniz biz gözəl xanımlara. Çox var olun. Həqiqətən əziyyətiniz göz qabağındadır, danılmazdır. Bu gözəlliyi yalnız sizlər bəxş edə bilirsiniz biz xanımlara. Odur ki, bir daha təşəkkür edirəm. Çakçex Moda evi kimi tanınan Vəkilova Ateliyesinə. Gülə xanım, təşəkkürlər. Bravo. Və əlbəttə ki, makyaja görə, bu qəşəng belə gözəlliyimə görə, Emil Qacıyev. Sənə təşəkkür edirəm, çox sağ ol, öpürəm səni. Bəli, həmişə olduğu kimi, Elnur, bilmirəm, bizim verilişlərdən yəqin baxıb görüb izləyirsiniz. Gözəl bir ənənəmiz var. Deməli, ənənəmiz nədən ibarətdir? Gözəl, dəyərli qonaqlarımızın, sənətkarlarımızın əl izini götürürük, əl izlərini və bacardığımız qədər arxivimizdə saxlayacaq. Xəzər axşamının arxivində. Daha sonra sürprizimiz var. Sürpriz qonağımız var. Almaya bənzər yanarım. Gümüşü dolarda gülüşler yine gözlerime görünsün. Meni meni balalı füşler yine etrafıma bürünsün. Gümüşü dolarda əyləş, boylanma, ora bura xayiş eləm, boylanma, heç belə həyəcanlanma. Deməli, həqiqətən zarafat bir yana çox uzaqdan gələn bir qonağımız var. Məhz bu verilişimizə bizi təbrikə gəlib və çox arzulayırdı ki, yəni baxmadan, baxma ora, sənə deyəcəklər var. Bir sözlə sənə, bizə, verilişimizə çox ürəkdən gələn, onun ürəyindən nə gəlirsə indi deyəcək. İzrail Azərbaycan Mədəniyyət Cəmiyyətinin rəhbəri. Svetlana xanım. Ay, ay canay can. Gəlib Bakıya. Bəli, bax. Ay, canay can. Gələyəm, uşağına. Gələyəm, gələyəm. Mən bilsin nə qədər şad olmuşam. Bunu ürəyinə heç gələyəm. Mənim əzizim, xoş gəlmişsiniz. Bu sən balan büyük olan. Sənin niyyəti bir orada olandı. Gec də olsa, amma doğrudan o deyə. Svetlana xanım mənim əzizimdir. Mən həmişə demişəm, mənim İzraildəki anam Svetlana xanım. Mənim İzraildə 2011-ci ildə 2011-ci ildə mənim İzraildə möhtəşəm solo konserdimin həm təşkilatçısı, həm dəvət eləyən məni. Nə gözəl. Bir kəlməmə ki, mən Yerusəlimi görmək istəyirəm. Mən İzraili görmək istəyirəm. Məni İzraili, bax, belə gəzdirdilər. Mən sizi öpürəm. Və Svetlana xanım bizim evimizdə də qonaq olubdur. Bəli, bəli. Mən evimizdə də oturub, oturmuşum. Svetlana xanım, mən səni aparmalıyam. Hamın konsertini eləmişsiniz, hamın evində qonaq etmişsiniz. Bir də mən qalmışam. Mən şoktayım, Allah, mən şoktayım. Həqiqətən mən şoktayım, valla. Dünə görürsünüz. Maşallah. Biz o Şuşanın manısını baxdıq. Allahın da olsun, harı bülbüllər oxumuşum orada. Çox zordan çox əlamətlər bir gündə çıxış etmişsiniz. Çox üzülürsən, bir dənə söz deyərdim ki, onu xanım. Demək, Svetlana xanım necə ki bir valideyn övladının belə qoruyur,
Məni həqiqətən Svetlana xanım... Sən çox bir, sağ ol, sən bunu dair edilənmişsən. Svetlana xanım orada nəyin şahidi oldu? Mənim sinif yoldaşım uşaqlıqdan birinci, ikinci sinifdə oxuyardıq da, 92-də yəni. O dönemlerden gittiler. Benim 2011'də əlaqələrimiz kəsildi. Hı hı. 2011'də konsertimdə gördüm bir xanım gəldi. Həyat yoldaşı uşaqlar dedi, Elnur, tanıyırsan məni, rus dilində deyir. Deyirəm ki, yox. Dedi, Elnur, mənəm sənin sinif yoldaşın. Ay Allah, gözümüz yaşardı. Demək, biz nəsə orada görüşdük, yoldaşı ilə uşaqlarını mən tanış elədi. Dedim, harada yaşayın? Dedi, Xayfada yaşayır. Yox, Xayfada yaşayır. Tel Aviv'də yaşayır. Ay, Svetlana xanım məni götürdü. Xayfadan məni apardı Tel Aviv'ə. Və orada da bizim xatirələrimiz oldu. Elə orada nə demişdi? Bax, ancaq istəyirləri, arzularından biri Qarabağın Azərbaycana qovuşmasını deyib. Həmişə, konsertimizdə də onu deyib. Və oturmuşduq Tel Aviv'də, Allah haqqı. Ya ora istəyir də, yəni. Oturduq, belə kövrəldik. Qurana and olsun. Qarabağ yadımıza saldıq və Şuşadan danışdıq. Elə orada mən çöldə oxudum Şuşanın dağları. Seygahla Şuşanın dağları oxudum. Videoda var. Svetlana xanım ağlayır. Biz hamımız kövrəlmişik. Qismətə baxın. Bugün biz artıq Şuşamıza qovuşmuşuq. Mən nədən başlamaq istəyirəm ki, çox sağ ol demək istəyirəm Könül xanıma. Əzizimiz Svetlana xanım, çox sağ olun. Dərin təşəkkürümü bildirirəm ki, o burada yol gətirib. Siz gəldiniz, bu ürək sözlərinizi bizə çatdırdınız. Və bilirəm, bizə sevginiz böyükdür. Bizim Azərbaycanımıza sevginiz böyükdür. Var olasınız, nə yaxşı ki, gəldiniz. Bambaşqa bir əhval-ruhiyyə qatdınız. Elə Elnur üçün də həqiqətən bir sürpriz oldu. Mənim üçün həqiqətən şok oldu. Heç inanırsınız deməmişdim. Allah sizi var. Dedim ki, oğlum kim olacaq? Deyir, Elnur Mamin. Deyir, onun uşağı olub, mən bilmirdim necə tapım, telefonu da açmır ki. Dedim, gəl, bunu pay almalıyam, mütləq. Amma gələndə mən onu... Elə siz özünüz bir payşınız, hədiyəsiniz, var olasınız. Allah sizə can sağlığı versin. Nə yaxşı ki, varsınız. Bir gözəl ürəkdən alqışlayaq və Allah sizə can sağlığı versin. Bir Elnurun ifası ilə əlbəttə ki... Əgər olsun da, onu gör, bax... Mən çox üzr istəyirəm. Elə bu dəfəki səfərdə Svetlana xanım və Svetlana xanım kimi bütün dünyada yaşayan bizim vətənini sevən azərbaycanlarımız ki, nə ilə əlaqədar gəlbər, Şuşamızda görüşüblər. Elə bu ildə Şuşa ili elan olundu. Elə istəyərdim Şuşanın dağlarını oxuyum. Buyurun, dinləyin. Seni bakan doymur güzelliğinden ay Şuşam, güzelliğin beni mest eyleyir, güzelliğin beni mest eyleyir. Ne yakşı ki, ne yakşı ki benim sen, benim sen Şuşam ey, Şuşam ey.
yanar ulduzlar, onlardan güzeldir gelinler kızlar. Oturup yol üse yaralı gözler, oturup yol üse yaralı gözler. Ay kız bu ne kaş kız bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da babam var gül. Ay kız bu ne kaş kız bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da babam var gül. Her yalan gelir soralım.